Dekor. Stəkan doludur mu, boşdur mu bilməzsən. Başın hansı tərəfə düşsə, oradan baxacaqsan dünyaya, eynilə bir balıq kimi. Eynilə mənim kimi, onda anlayacaqsan əslində təbiət, sadə detallarla sunur həyatı, sənə, mənə, anlayana və anlamayana. Anlamaq isə əslində çox asanmış, yetər ki sən, suyu bir içimlik, stəkanı dekor, balı isə qızartma etməyəsən.